Uşaqların temperaturları xüsusi cihazlar vasitəsilə ölçülür. Günümüzdə bu cihazların sayı çoxalmışdır. Bunlar həm müəyyən bir elektron və cilvəli termometrlər vasitəsilə ölçülür. Ən gözəl ölçülün qoltuq altından ölçülməsi, uşaqlarda, yeni doğulmuşlarda isə ən gözəl ölçüm rektal ölçümlər, yəni düz bağırsaqdan arxadan ölçülməsi ən uyğunudur. Bir çox termometrlərin çıxmasına rağmən bu hətta alına yaxınlaşdırmaqla, qulağa yaxınlaşdırmaqla, bədənə müəyyən qədər yaxınlaşdırmaqla da ani olaraq temperatur ölçmə mümkündür. Bu cür termometrləri ən çox təcili yardım həkimləri və təcili yardım bölgələri olan yerlərdə olması daha uyğundur. Amma müxtəlif stasionar xəstələri və cilvəli termometrlərlə və xüsusilə qoltuq altından ölçərək dəyərləndirmək, o da ən azı bir 3-5 dəqiqə müddətinə qoltuq altında saxlanmaqla ən dəqiqliyini ölçmək mümkündür.